Bakıda avtomobil qaçıran şəxs saxlanılıb, elə qaçırdığı avtomobillə birlikdə. Qaradağ rayon polis idarəsi 10-cu polis bölməsinə müraciət edən Lökbatan qəsəbə sakini Zülfüqarov saat 22 radələrində qəsəbə ərazisindən VAZ-2107 markalı avtomobilinin qaçırıldığını bildirib. Qaradağ rayon polis idarəsi 10-cu polis bölməsi və əlahiddə çevik polis alayı əməkdaşlarının birgə keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində nəqliyyat vasitəsini qaçırmaqda şübhəli bilinən Novruzadə həmin gün qəsəbə ərazisində avtomobillə birgə saxlanılıb araşdırma aparılır.